1990-cı ilin yanvarın 19-u. Bakı. Dünya 10 illərlə qüdrətini saxlamış Sovet adlı imperiyanın çöküşünə şahidlik edir. Bakıda gərginlik yüksəkdir. Bunu bahanə edən Sovet rəhbərliyi ayın 19-undan 20-sinə keçən gecə Bakıya ordu yeritdi və qanlı 20 yanvar qırğını törədildi. Qırğının nəticəsi dəhşətli idi. Beləliklə, nəticədə Bakıda və Respublikanın rayonlarında 147 nəfər öldürülmüş, 744 nəfər yaralanmış, 841 nəfər qanunsuz həbs olunmuş, 112 nəfər SSR-nin müxtəlif həbsxanalarına aparılaraq saxlanılmışdı. Amma 20 yanvar qırğınında şəhid olmuş Azərbaycanın qeyrətli oğul və qızları qanları bahasına da olsa Sovet hakimiyyətinin təməlini sarsıtdı və bu, gələcəkdə Azərbaycanın yenidən müstəqil olmasına zəmin yaradacaq böyük bir addım idi. 1990-91-ci illərdə cərəyan edən siyasi proseslər SSR-nin süqutunun yaxınlaşdığından xəbər verirdi. İttifaqa daxil olan ölkələrdə yaşanan etirazlar və ixtişaşlar üzv dövlətlərin müstəqilliyini bərpa etməsi ilə sonlanırdı. Belə bir şəraitdə 30 avqust 1991-ci ildə Azərbaycan Respublikasının dövlət müstəqilliyini bərpa etmək haqqında bəyannamə qəbul edildi. Bu, artıq müstəqillik adlı zəfərin yaxın olduğunu göstərirdi. Və beləliklə, 1991-ci il oktyabrın 18-də Azərbaycan Respublikası özünü 1918-20-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cumhuriyyətinin hüquqi varisi elan edərək müstəqilliyini bərpa etdi. Lakin, yenicə müstəqillik əldə edən Azərbaycanda gedən siyasi proseslər heç də ürəkəsən deyildi. Siyasi dağınıqlığın və xaosun hökm sürdüyü bir zamanda Heydər Əliyev xalqın tələb və təkidi ilə 1993-cü ildə hakimiyyətə gəldi. Belə bir şəraitdə Heydər Əliyev Naxçıvanlıydı, yəni oradan Respublikadakı bu hərbi-siyasi gərginlik şəraitində Bakıya dəvət olundu və 93-cü ilin yayında Bakıya gələndən sonra birbaşa Ali Sovetin rəhbərliyinə gəldi, yəni sədr vəzifəsinə gəldi və Respublikada həm də eyni zamanda prezident səlahiyyətlərini özlərinə götürdü. Yəni Milli Məclis prezident səlahiyyətlərini də ona verdi və bu müharibə şəraitindən həm irəli gəlirdi, ölkənin hərbi-siyasi durumundan irəli gəlirdi. Belə bir şəraitdə bütün o funksiyalar, yəni hakimiyyət funksiyaları bir əldə cəmləşdirilməli idi. Ona görə də deməli, belə bir tarixi zərurət Heydər Əliyevin Azərbaycan rəhbərliyində bu postdan istifadə edərək deməli, hadisələrə nəzarəti öz şəxsi deməli, nəzarətə altına götürməsinə gətirib çıxardı. Ağır siyasi proseslərdən əlavə, Qarabağda müharibənin getməsi vəziyyəti gərgin saxlayırdı. 1994-cü il mayın 12-sində Qarabağ müharibəsinin həlli mərhələsində ilk addım atıldı və atəşkəs elan olundu. Bundan sonraki mərhələdə Azərbaycan artıq iqtisadi inkişafa imkan tapdı. 1994-cü il sentyabrın 20-sində Əsrin müqaviləsi adlı neft sazişinin imzalanması ilə Azərbaycan nefti dünya bazarlarına axmağa başladı. Bunun ardınca Azərbaycanın dövlət strukturlarının, Azərbaycanda dövlət quruculuğunu möhkəmləndirmək üçün əsas qanunun qəbulu, yəni konstitusiyanın qəbulu baş verdi 95-ci il noyabrın 12-də və konstitusiyanın qəbulundan sonra da yenə dövlət deməli quruculuğu sahəsində, dövlətin möhkəmləndirilməsi sahəsində, Azərbaycanın daxili xarici siyasətində bir sıra həyati, zəruri tədbirlər həyata keçirildi. Və bu işdə Azərbaycanın daxili və xaricdə olan azərbaycanlıların birləşdirilməsi məsələsi vahid bayraq altında. Bu, ona önəm verildi. Ona görə də məhz dünya azərbaycanlılarının qurultayı çağırıldı və Azərbaycan diasporasının gücləndirilməsi üçün orada bir sıra mühüm qərarlar qəbul olundu. Hakimiyyətə gələn gənc prezident İlham Əliyev də Heydər Əliyev siyasi irsini davam etdirdi. İlham Əliyev Azərbaycan Respublikasının prezidenti seçilməzdən qabaq, istər Respublikada, istərsə də Respublikamızdan kənarda nüfuzlu bir siyasətçi kimi tanınmışdır. O, prezident olandan sonra da Azərbaycanın irəliləməkdə və günü gündən inkişaf etməkdə olan siyasi nüfuzu artdı. Sabitliyin saxlanması
və yüksək dinamik iqtisadi inkişaf nəticəsində günü gündən deyilsən Azərbaycan növbəti prezident seçkilərində yenidən İlham Əliyevi Azərbaycan Respublikasının prezidenti seçdi. Davam edən iqtisadi inkişaf dövlət büdcəsinin artması ilə müşahidə olundu. Prezident İlham Əliyev başladığı işləri daha böyük əzimlə davam etdirir. Uğurlu xarici siyasət nəticəsində Azərbaycanın beynəlxalq nüfuzu artdı. Bunun nəticəsidir ki, Azərbaycan ilk dəfə 24 oktyabr 2011-ci ildə BMT Təhlükəsizlik Şurasının 2 illiyə qeyri-daimi üzvü seçilmişdir. Həmçinin 2003-2015-ci illər arasında Azərbaycana milyonlarla xarici kapital qoyuldu və Azərbaycan hər bir xarici dövlət üçün bir çox sahələrdə uğurlu tərəfdaşa çevrildi. Bu illərdə mədəniyyətimizin inkişafında da böyük irəliləyişlər oldu. Xüsusilə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın təşəbbüsləri nəticəsində milli musiqimiz dünya miqyasında tanındı və bu işlərin nəticəsi olaraq Azərbaycan ilk dəfə 2008-ci ildə qatıldığı Avroviziya mahnı müsabiqəsində çox keçmədən 2011-ci ildə qalib olaraq bu nüfuzlu yarışmanın növbəti il 2012-ci ildə Bakıda keçirilməsinə nail oldu. Bununla da Azərbaycan bütün Avropaya musiqi mədəniyyətini və təşkilatçılıq bacarıqlarını sübut etdi. Müstəqillik qazanandan sonra bütün sahələr kimi idman sahəsində də inkişaf baş verdi. Böyük idman siyasətinin nəticəsi olaraq Azərbaycan 2015-ci ildə tarixdə ilk dəfə olaraq gerçəkləşən Avropa Olimpiya oyunlarına ev sahibliyi etmək hüququnu qazandı. 12-28 iyun 2015-ci il tarixində Azərbaycanın paytaxtı Bakıda və Mingəçevirdə keçirilmiş bir çox innovativ idman növünü özündə cəmləşdirən ilk Avropa oyunları Avropanın 50 milli olimpiya komitəsini birləşdirən Avropa Olimpiya Komitəsi tərəfindən keçirilmişdir. Oyunlarda 50 ölkədən 20 idman növü üzrə 6000-dən çox idmançı yarışmışdır. İlk Avropa oyunları ölkəmizin tarixində ən böyük idman nailiyyətidir. Bugün müstəqil Azərbaycan uğurlu inkişaf strategiyası ilə dünya ölkələr arasında layiq olduğu yerdədir. Qanımız bahasına qazanılan müstəqillik əldə etdiyimiz ən böyük sərvətimizdir. Bu müstəqilliyi biz və gələcək nəsil nəyin bahasına olursa olsun qorumalı və davam etdirməliyik.